Əlim yandı gəzənlər. Jackpot axtaranlar ay Turan. Ay Sahilə, bu nə Hardayıq? gözəllikdir. Bu nə gözəllikdir. Yollara bax, bir dənə yollara bax. Savalanın ürəyində Davud Marketin yanı, Savalanın brend yeri. Bura qayadır. Yəni burada nəm olsun, problem olsun, qətiyyən mümkün deyil. Bir dənə gəl bu Möhtəşəm bir gözəlliyə evdir. bax. Həqiqətən ha. Həqiqətən də Qiymət də gözəldir. şokdur ha. Qiymət dostlar, həqiqətən 3 sota yaxın bir ərazi, sənəd olaraq kupça. Evin də, torpağın da bax belə gözəl bisetkası var, qaz, işıq, su. Altı da nədir buranın? Qaya. Hündür bir ərazi. Hündürdür hə Turan. Gələndə Məktəbin, dönən kimi məktəbdir. Məktəbə yaxın, evin hər tərəfinə keçməyə hər tərəfinə yeri keçmək var. üçün yeri var. Bir də arxa tərəfi də boşdur da, evlər deyil. İnşallah daxil olaq. Bir dənə belə Sata biləcəksən, buna canavar. Sata İnşallah. biləcəksən, onu de. Hə? İnşallah. Dostlar, bu belə hamısı da bahalı evlərdən ibarətdir. Koridor sistemi gözəl, vallah gözəl. Möhtəşəm. Bax belə. Dostlar, kombisi, radiatoru hamısı var. Deyəsən 4 otaqlı çox evdir bəli, Turan. 4 otaqlı, çox az müddətdə yaşayır. Ev sahibi deyir altı, üstü beton. Deyir özüm üçün hamısını yüksək səviyyədə eləmişəm. O belə, bu da yataq otağıdır. Hələ gəl. Bir yataq otağı da buradadır. Qəşəng, qəşəng. Bu da bunun geniş sanitar qovşağı. Dostlar, bilirsiniz qiyməti neçəyədir? Gələk gəl zalı çəkələr. Burada zalıdır. Dostlar, qiymət bilirsiniz neçədir? Gəl sövdə deyik, adam ürəyi açsın. Sevindir ey milləti. Turan, Şok rəqəmdir, şokdur. qiymət olaraq Neçəyə? təcili 103 min manata çıxıb satışa. Dostlar, bu valuta yerinə, problemli yerlərlə, yəni buranın eyniliyi, yollar asfalt, geniş məhəllə. Hündür ərazi. Davud Marketin yanı hər kəs tanıyır. Hündür bir ərazi, ətraf hamısı evlər. Sənəd də nədir? Paket kupça, ipoteka, kredit hər birinə yararlı. Ev sahibi keyfiyyətində doya-doya danışır. 050 756 0047. Bunun həyəti də genişdir. Yerləşmə yeri də ideal yerdir. 050 756 0047.